Salam, hər vaxtınız xeyir olsun. Bugün mübtədə xəbər uzlaşmasını izləyəcəyik. Mübtədə xəbər uzlaşmasından bağlı əsas qaydalar nələrdir, nələrə diqqət eləməliyik? Hamısını bir-bir yazacağım. Başlayaq. 1. The trip to the mountains. Deməli, birinci suallarda birinci nəyə diqqət eləyik? Təyin. Təyindən sonra isim. Deməli, bu yerləşməli. Deməli, bura qeyd edilən 1. Əgər təyin gəlir, təyin dediyim artikl də ola bilər, say da ola bilər, əvəzi də ola bilər, kəmiyyət bildirən sözlər də ola bilər. Təyindən sonra bir neçə isim gəlirsə və yaxud da sifət sonra isim gəlirsə, təyin sonunda ism aid olur. Xəbərdə eyni isimdən uzlaşır. Çünki bu ismə qədər bura hamısı bir yerdə təyin gedir və özündən sonra gələn isim isə mübtəda gedir. Yəni birinci tərəf olaraq mübtədanın təyini, sonuncu gələn isim mübtədadır və xəbərlə mübtədə özü uzlaşmalıdır. İkinci təyin. Təyindən sonra gələcək isim. İsimdən sonra istənilən bir dənə sözünü verə bilərlər. In, on, at, for, from, about, between, among. Yəni bir sözdən bütün sözünlər. Sonra yenə isim, sonra xəbər. Əgər bu formada bir qeyd qabağımıza çıxırsa, təyindən sonra isimdən birbaşa xəbər uzlaşdırırıq. Həm təyin, həm də xəbər eyni ismə aid olmuş olur. Sözündən sonraki hissənin nə bu təyinə, nə də xəbərə heç bir adəti yoxdur. Bir də üçüncü qayda, təyindən sonra gələcək yəli halda olan isim, yəli halda olan isimdən sonra yenidən isim. Nəzərə alsaq ki, yəli hal özü də ismin təyini sayılır, onda nəyə diqqət edirik? Deyirik, təyinlə yəli hal ikisi bir yerdə gedəcək təyin, ikinci isim gələcək olacaq mübtədə, yəni yəli haldan sonraki. Və biz xəbərdən yenə mübtədəni uzlaşdıracaq. Bu qaydanı yadda saxlayırıq. Və ikinci qayda ilə bağlı idi birinci verilən cümlə. Nəyə diqqət edin? Burada diqqət edirsinizsə sözünü var. To var. The trip to the mountains. Dağlara səyahət deyəndə sözündən əvvəlki isim nəzər tutulur. Trip təşdə olduğundan görə xəbər də təşdə olmalıdır. Baxaq. Were cəndədir. Are cəndədir. Were cəndə. Have cəndə. Bir dənə qalır was. İkinci də yenə sözündən əvvələ baxıram. Ansa təşdədir. Deməli xəbər də təşdə olmalıdır. Cəmləri sildim. Qaldı ye. Kompüter diskləri, iki isim ard-arda gəlirsə, birinci, ikincinin təyini sayılır. Söhbət disklərdən gedir. Hansı disklərdən? Kompüter disklərindən. Cəmdə olduğuna görə xəbər də cəmdə olmalıdır. Deməli, were, are, bir də yadda saxlayırıq, will be. Gələcək sadə zamanda will bütün şəxslərdə eynidir, yəni təşdə də, cəmdə də. Yəni, isim təşdə də olanda will götürür, cəmdə də olanda will götürə bilirik. Yəni, sıxıntı yoxdur. 2, 3, 4. Dördüncü də, yenə paltar mağazasından söhbət gedir. Artikl mağazaya aiddir. Paltarar mağazanı təyin edir. Söhbət bir mağazadan getdiyinə görə xəbəri cəm olanları silərəm. 1 getdi, 5 getdi, qaldı 2, 3, 4. Beşinci sual. Beşinci sualda yenə ipək corablardan söhbət gedir. Corablar cəmdə olduğuna görə xəbər də cəmdə olacaq. Is, was, bunlar getdi. Qaldı 1, 3, 5. 3 dənəsi. How many variants are corrected? Neçə variant düzgündür 3 dənəsi? 1, 3 və 5. Sonra uşaq paltarları. Yenə paltarlar cəmdədir. Xəbər tək ola bilməz. Qaldı 2, 3, 4. Yenə 3 dənəsi. Shakespeare'in. Burada artıq yəli hal var. Biz yəli halı nəzərə almırıq. Yəli hal sadəcə özündən sonra gələn ismin təyini sayılır. Söhbət isə bunun əsərlərindən gedir. Cəmdə olduğuna görə xəbər də cəmdədir. Qalır 1, 4. 8-ci sualda Mark Twain'in hekayələri deyə yenə yəli hala yox, yəli haldan sonra gələn ismə baxırıq. Cəmdə olduğuna görə xəbər də cəmdə olmalıdır. Qaldı 2, 4. 9-cu sual eyni şəkildə O müəllimlərin bu üçünü uzlaşdırıq, amma həmişə xəbərlə yəli haldan sonra gələn ismi uzlaşdırıq. Metod təşdədir, deməli xəbər də təşdə olmalıdır. Cəmləri sildim. Qaldı 1-2. Yenə eyni şəkildə bu aktyorların tamaşası. Söhbət aktyorlardan yox, tamaşadan gedir. Tamaşa təşdə olduğuna görə qaldı 2-4.
cəmləri sildim. C. The bunch of bananas. Ofdan əvvələ baxıram. Sözünün əvvələ. Bunch. Dəstə salxım. Təşdədir. Deməli, xəbər də təşdə olmalıdır. Are. Were. Silindi. Qaldı 3-4. The Cop of the Times. The Times onsuz da qəzetin adıdır. Bu sizi çaşdırmasın. Həmişə sözündən əvvələ baxırıq. Copy. Təşdədir. Xəbər də təşdə olmalıdır. Qaldı 1-3. Deməli, ofdan əvvələ baxıram. Sorts cəmdədir. Cəmdə olduğuna görə xəbər də cəmdə olmalıdır. Was, is. Bunları sildim. Qaldı 1-3. The new types of production. Ofdan əvvəl cəm isimdir. Deməli, xəbər də cəmdə olacaq. Təkləri sildim. 1-3-5. Yəri haldan sonraya baxırıq. Table. Stol təkdədir. Deməli, xəbər də təkdə olmalıdır. Qaldı 1-4. Yəni, yəri haldan sonraya baxıram. O uşaqların otağı. Söhbət otaqdan gedir. Otaqdan getdiyinə görə, yəni yəri haldan sonra gəldiyinə görə otaqdan gedir söhbət. Otaq təkdə olduğuna görə xəbəri cəm olanları silirəm. Qaldı 1-4. Eyni şəkildə oflu ifadə var. Deməli, ofdan əvvələ baxacağım. Siyahı təkdədir. Təkdə olduğuna görə xəbər də tək olmalıdır. 3-4 silindi. Qaldı 1-2. 18. Yenə eyni şeydir. The list. The list-ə baxıram. Təkdə olduğuna görə xəbər də təkdə olacaq. Are getdi, were getdi. 1 getdi, 2 getdi. Qaldı 3-4-5. 19. Ofdan əvvələ baxıram. Nəticələr cəmdədir. Cəmdə olduğuna görə xəbər də cəm olmalıdır. Was, has, getdi. Bunlar təkdir. Bizə cəm lazımdır. Qalır 1-2. The news about the Smiths. Deməli, Smithlər ailə haqqındakı xəbərlər. Xəbərlər təkdədir. Söz önündən əvvələ baxırıq həmişə. Söz önündən əvvəl də xəbərlər sözü sayılmadığına görə deməli, xəbər cəm ola bilməz. Have, were, getdi. Qaldı 1-2. Deməli, 21-22 tipli suallarda nəyə diqqət edin? Əgər sayıla bilən, sayıla bilməyən fərq eləmir. Əgər biz cümlənin mübtədasını and və yaxud da boss and-ə vermişiksə, deməli, xəbər mütləq cəmdə olmalıdır. Və burada baxırıq. Çalışqanlıq və vicdan deyək. İkisini bir yerdə götürürəm. Nə olsun ki, sayılmırlar. And-lə bağlanıb deyə olur həmcəs mübtəda. Həmcəs mübtəda isə mütləq xəbər cəmdə olmalıdır. Xəbər tək olanları silirəm. Is, was, has getdi. Qaldı 1-4. Eyni şəkildə qonaqpərvərlik və mərhəmət cəmdədir. İkisi bir yerdə götürülür. Əndə görə. Deməli, xəbər nə olmalıdır? Cəmdə. Qaldı 1-5. 23 tipli suallarda söz önündən əvvələ baxıram. Of var. Results, nəticələr cəmdədir. Cəmd isə xəbər də cəm olmalıdır. Is, was, has getdi. Qaldı 3-5. All employers, yadda saxlayırıq. All, some, any, most, almost all. Bu 5 əvəzlikdə xəbər bunlardan sonra gələn ismə nasıldır. Bunların 5-indən sonra da cəm isim də verə bilərəm. Sayıla bilməyən isim də verə bilərəm. Nə vaxt ki, bunlardan sonra cəm isim gələcək, deməli, xəbər cəmdə olacaq. Nə vaxt ki, bunlardan sonra sayıla bilməyən isim gələcək, deməli, xəbər təşkil olacaq. Burada da baxıram. Employer cəmdədir. Deməli, xəbər cəmdə olmalıdır. Qaldı 1-2-3. Sonra all the windows in our house. In var sözünü. Sözündən əvvələ baxıram. All the windows. Pəncərlər hamısı bir yerdə götürülür. Bizim evdəki bütün pəncərlər zəlzələdən sonra və hətta zəlzələdən oldu. Qırıldı. Have been broken. Qırılıb. Were broken. Qırıldı. Are broken. Qırılır. Qırılır elə bir formada yazılıb, bəlkə bir hər gün zəlzələ olur, hər gün də bunların pəncərləri qırılır. Əsas burada mübtədə xəbər uzlaşmasıdır. Məna cəhətdən biraz məntiqsiz şeylər qarşımıza çıxa bilər. Əsas uzlaşdıracaq. Qaldı 1-3-5. Yerim 6. Deməli, yenə and var. Deməli, cəmdir. Cəmdə çıxa xəbər tək olanları silirəm. Has, was, getdi. Qaldı 1-2-3. Flowers and trees and var. Deməli, cəm olacaq. Was getdi, is getdi. Qaldı 1-2-3. 28. 28 tipli suallarda nəyə diqqət edin?
Əgər zeri sıradan sonra lap sözünlü ifadə falan olsa belə, anca və anca birinci tərəfə baxırıq, prices cəmdə olduğuna görə nə edəcək? Xəbəri cəm axtaracaq. Zeri zərə tipi cümlələrdə xəbər birinci gələn mübtədədən asılıdır. Yəni iki isim ardarda gələ bilər. Tutaq ki, isim isim məsələsi ola bilər. Biri var bu formada olsun, bu birinci isim olur sifət, yəni sifətin funksiyasını daşır. İkincisini tən elədiyinə görə xəbər də bununla uzlaşır. Bir də var məsələn bu tip cümlələri zeri zərə ilə verər. İsim and isim verər. Hə, beləncə olanda and-dən sonranı qətiyyən nəzərə almırıq. Onda artıq ancaq birinci nəzərə alırıq. Bu təşdədsə təşdə, cəmdədsə cəmdə. Burada nə diqqət edək? Sözünün əvvəl prices cəmdədir. Deməli, xəbər də cəm olmalıdır. Is, was, getdi, qaldı 1, 3, 4. 29. Bizim qonşular, söhbət qonşularımızdan gedir, cəmdədir. Was, is, getdi, qaldı 1, 3. Mənim valideynlərim, cəmdədir. Was getdi, is getdi, qaldı 1, 3. A number of people. A number of-dan sonra həmişə cəmsim, xəbəri də cəm tələb edir. The number of-dan sonra cəmsim, amma xəbəri tək tələb edir. A number of-un xəbəri cəm olacağına görə s-ləri sildim, qaldı 1, 3. A number of-dan sonra cəmsim, yenə xəbərlər tək olanları silirəm, qaldı 1, 2. 33-cü sualda a number of-dan sonra cəmsim xəbər cəm olmalıdır. Xəbəri tək olanları silirəm. Qaldı 4, 5. A period of 10 years. 10 illik bir period. Sözünün əvvələ baxıram. Bir periyoddan söhbət getdiyinə görə xəbər olur təkdə. Are, were, have getdi. Qaldıq will ilə izin arasında. Yadda saxlayırıq. Bu shall-di, will-di. Bunların tərcüməsi sadəcə acaq, əcəkdir. Bunları cümlə içində məna verməsi üçün özündən sonra təzədən gələk bir dənə də fel yazaq. A period of 10 years will be a decade deyəndə 10 illik bir period dekada olacaq. Acaq acaq biz nə artırıq? Olmaq felinə. Yəni bu will-dən shall-dən sonra fel verilməyibsə onu silin geçsin. Eləncə təklikdə will shall işlənmir. Bir dənə qalır is. 10 illik bir period dekadadır. The number. The number of-un xəbəri həmişə təkdə olur. Have, were, are, rise. Getdi. Qaldı has, risen. Very few information centers deyəndə. Çox az informasiya mərkəzləri. Very few-dan sonra gəlir cəm isim. İki isim ardarda gəlsə də sonuncuya baxıram. Cəm isim. Xəbər olur cəmdə. Qaldı 1, 2, 5. Many news programs, çoxlu xəbər proqramları. Proqramlar cəmdədir. Mənə görə uyğunlaşdırılıbdır. Is getdi, was getdi, qaldı 1, 3, 5. 38-ci sual. Some new furniture factories. Bəzi yeni mebel fabrikləri deyəndə. Baxıram, some-dan sonra gəldi cəm isim. Cəm ismin xəbərin olmalıdır. Cəmdə. Has getdi, was getdi, qaldı 1, 2. Yəri hala yox, yəri haldan sonraki ismə baxırıq. Məşhur aktrisanın rolları, rollar cəmdədir, deməli xəbərdə cəmdə olmalıdır. 2, 3. Yəni, yəri hala yox, yəri haldan sonraki ismə baxacağım. Hekayələr cəmdədir. Is, was, getdi, qaldı. 2, 4. 2. Bu, vəkilin tövsiyələri. Yəri hala deyil, yəri haldan sonraki ismə baxırıq. Tövsiyələr cəmdə olduğuna görə xəbər də cəmdə olmalıdır. Has, was, getdi. Qaldı 1, 2, 3. Sonra fikir verir. Sözönlü ifadələr verilib. Sözündən əvvələ baxanda nəyi nəzərə almalıyıq? Diqqət eləməli ki, bunun xəbəri təkdədir. Bunun da xəbəri cəmdədir. Deməli, biz elə bir şey axtarmalıyıq ki, birincidə xəbəri tək variant olsun, ikincidə xəbəri cəm variant olsun. Deməli, a number of-un xəbəri cəm olur, a number of-un xəbəri cəm olur. A lot of-dan sonra cəm isim gələndə xəbər cəm olur. A number of-un xəbəri cəm olur. Cavab çıxdı. The number of-dan sonra cəm isim gəlir, the unemployed işsizlər deməkdir. The number of-dan sonra cəm isim gəlir, xəbər tək olur. A number of-dan sonra cəm isim gəlir, xəbər cəm olur. Cavab oldu A variantı. 43-cü sual. 43-də nəyə diqqət eləm? Deməli, burada da tam tərsi xəbər birincidə cəmdə olmalıdır, ikincidə təkdə olmalıdır. Deməli, xəbəri tək olanları birinci silirəm. The number of-un xəbəri tək olur. The number of-un xəbəri tək olur. Qaldım üç dənə variant arasında.
Enambovdan sonra cəmsim xəbər cəm, Elotovdan sonra cəmsim xəbər cəm. Yəni A-da, C-də, Y-də birinci tərəfə uyğun gəlir. Onda ikinci tərəfə baxıram. Homeless people. Deməli, evsiz insanlar ikinci tərəf cəmdir. Amma mən birinci tərəfə elə bir şey yazmalıyam ki, xəbəri tək olsun. Baxırıq. Enambovdan sonra cəmsim, amma xəbər cəm olmalıydı. Burada təkdir. Elotovdan sonra cəmsim, amma xəbər cəm olmalıydı. Burada təkdir. Bir dənə qaldı A. Deməli, Enambovdan sonra cəmsim gəldi, xəbər cəm oldu. Zenambovdan sonra cəmsim gəldi, amma xəbər tək oldu. Sonra, as a result of natural disaster, the number of ruined cities and villages. Aha. Deməli, təbii, belə hadisələrin, yəni bədbəxt hadisələrin nəticəsi olaraq, nəyin sayı artıbdır? Xaraba qalmış şəhərlər və kəndlərin sayı artıbdır, yəni də. Amma burada baxıram, Zenambov verib. Zenambovunda xəbər həmişə nə olur? Təkdə have, are getdi, qaldı 2, 4, B variant. Əgər biz isim and isim verəndə və yaxud da both and variantını istifadə edəndə xəbəri cəm olacaq deyiriksə, orlu ifadələrdə deyirik ki, sadəcə oradan sonraki tərəfə baxmaq lazımdır. Əgər oradan sonraki isim təkdədirsə xəbər təkdə, cəmdədirsə xəbər cəmdə olur. Burada da ərəşə, rəsm deyək, təkdədir. Təkdə olduğuna görə xəbər də tək olmalıdır. Damage, feylin sonunda S onun təkdə olduğunu göstərir. Damage cəmdir, have cəmdir, are cəmdir. Will-dəki həm cəmdə işlənir, həm təkdə. Yəni, bütün şəxslərdə var. Qaldı 1-5. Feeling sure of your abilities. Deməli, öz bacarıqlarının əmin olmaq hissi. Aha. Birinci tərəfə baxıram. Təkdə olduğuna görə mənə xəbəri tək olanlar lazımdır. Baxıram. Have, are, were getdi. Will, feilsiz işlənmir. Self-confidence, özgüvənli deməkdir. Mənə lazımdır. Will be olsaydı, hə, ola bilərdi. Yenidə sildim. Bir dənə qaldı, de. Caring only about themselves. Aha. About var. Caring only about themselves. Is. Və yaxud da belə də baxa bilərik. Burada fikirsiz, gerund var. Zeynuddan istifadə olunursa xəbər mütləqin olmalıdır. Təkdə are, were, have getdi. Will, feilsiz işlənmir. Selfishness, egoistliydi. Demək ki, o feil deyil, isimdir. Orada will be olsaydı, olardı. Yenə də deyirəm, will-i, shall-i, feilsiz görürsünüzsə, silin getsin. Bunların sadəcə tərcüməsi acaq əcək deməkdir. Acaq əcək, mən acaq əcək. Nə acaq əcək? Yəni, feil olmalıdır. Mən gələcəm, gedəcəm. Bu formada mütləq feil işlənməlidir. Sonra 48-ci sual. Sözündən əvvələ baxıram. Sözündən əvvəl, deməli, the highest mountains cəmdir. Deməli, xəbər də cəmdə olmalıdır. Has, is, was getdi. Will-dən sonra fail olmalıydı. Bir dənə qaldı are. David and Diana iki nəfərdir. Cəmdə olmalıdır. Has getdi, has getdi. Qaldı 1, 3, 4. The most expensive gift to our children. Deməli, bizim uşaqlarımız üçün ən bahalı hədiyə sağlam ətraf mühitdir. Sözündən əvvələ baxıram. Gift təkdədir. Deməli, xəbər də tək olmalıdır. Have, are, were getdi. Will feilsiz işlənmir. Getdi. Bir dənə qaldı is. Economic cooperation with. Bizdə dayanan. Bizdən əvvələ baxmaq lazımdır. Sözündən əvvələ. Birlik. İqtisadi birlik deyirəmsə, söhbət təkdən gedir. Təkdən söhbət gedirsə, xəbər də tək olmalıdır. Feilin sonunda is xəbərin tək olduğunu göstərir. Provide getdi, təmin etmək. Have getdi, are getdi, 5-də problem yoxdur. Will-dən sonra fail gəlib. 1-5. 52-ci sual. In competition between. Aha. Between, söz önüdür. Söz önündən sonraki siz baxmağın mənası yoxdur. Mən baxıram sözünün əvvələ. Competition, söhbət yarışdan gedir. Bir yarışdır. Deməli, xəbər də təşkil olmalıdır. Are, were, have getdi. Will, failsiz işlənmir. Bir dənə qaldı A. Deməli, a man of words and not of deeds. Of-dən əvvələ baxıram. Söhbət bir nəfərdən gedirsə, xəbər təbii ki, normaldır. Təkdə are, have, were, will isə feilsiz işləndiyinə görə. Will be like a garden olmalıdır. Will be like a garden full of weeds. Yaban otlarla dolu deyir, bağa bənzir. Deməli, bir dənə qaldı B variantı. A piece of equipment for catching animals. Of-dən əvvələ baxıram. Cümlədə bir neçə sözünü ola bilər.
Ameliyatda saxlayırıq ancaq və ancaq bizə birinci tərəf lazımdır. Pis təşdə olduğuna görə nə olacaq? Xəbər təşdə. Are, were, have. Hamısı getdi. Bir dənə qaldı. Is. Bildə də ki, yenə dediyim kimi fail olmalıydı. Təbii qaz, benzin və kömür və var. Üçün bir yerdə götürürəm. Was, is, has getdi. Will-dən sonra fail işlənməli idi. Bir dənə qaldı are. 56. Yəli hala yox, yəli haldan sonra gələn ismə baxmalıyıq. Jack'in qardaşı oğulları cəmdədir. Is, does getdi. Qaldı 3, 4. Deməli, burada nəyə diqqət edin? Yenə xəbər birinci tərəfdə cəmdir, ikinci tərəfdə təkdir. Elə bir variant yazmalıyam ki, birinci tərəfdə xəbəri cəm tələb eləsin, zənambələrin xəbəri təkdə olur. A lot of, a number of, a number of. Bunların xəbəri cəmdir. Demək ki, artıq ikinci tərəfə baxmaq lazımdır. İkinci tərəfdə xəbər təkdədir. A number of-un xəbəri cəm olur. A number of-un xəbəri cəm olur. Bir dənə qaldı y variantı. 58. Bu yupka. Söhbət bir dənə yupkadan gedir. Yupka cəmdə deyil, təkdədir. Bunları sildim. Sonra, ikinci tərəfdə şalvarlar cəmdədir. İkinci tərəfdə xəbər tək olmayacaq. İki variantı birləşdirəm, cümlənin tərcüməsi necə çıxır? This skirt has been washed. Bu yupka yulub and və so have the trousers. Eləcə də şalvarlar. Yəni, şalvarlar da yulub. Şalvarlar da cəmdə olduğuna görə bu dəfə xəbər oldu cəmdə. 59. Yəli hala deyil, yəli haldan sonra gəlin ismə baxırıq. Conference təkdədir. Ver ola bilməz, have ola bilməz. Qaldı 1-3. Yenə, müəllimlərin iclası. Söhbət müəllimlərdən yox, iclasdan gelir. Həmişə yəli haldan sonraki ismə baxmaq lazımdır. Ver getdi, have getdi. Qaldı 1-3. 61-ci sual. Yenə, yəli haldan sonra gəlin ismə baxıram. Həyət evi, təkdədir. Ver ola bilməz, have ola bilməz. Qaldı 1-3. Sizin uşaqların məktəb avtobusu, söhbət məktəb avtobusundan gedir. Avtobus təkdədir, deməli xəbər də təkdə olmalıdır. Qaldı 1, 3. D variantı. Düzgün cümləni seçmək. Yəni bu tip suallarda, yenə müxtəlif xəbər uzlaşmasına aiddir, yenə nəyə diqqət edin? Birinci, bu tip sualları yazanda həmişə birinci ismi tapmaq lazımdır. İsmin təkdə cəmdə olduğunu biləndən sonra xəbərdən uzlaşdırmaq lazımdır. Cheers! Stullar cəmdədir, xəbər cəmdədir, bu düzdür. Stullar cəmdə xəbər təkdə olmur. Stul təkdə xəbər cəmdə olmur. Stul təkdə xəbər cəmdə olmur. Stul cəmdə xəbər təkdə olmur. Canavarlar. İçinə canavar. Canavara baxdım. Canavar təkdə xəbər cəmdə verilib olmaz. Canavarlar cəmdə verilib. A-nın C-də xəbər təkdə verilib olmaz. Canavar da cəmdir, xəbər də cəmdir, bir dənə B variantında. Xarici dillər. Baxa, foreign language often leads students to learn about the culture of different countries. Xarici dillər adətən və hətta tez-tez tələbələri, başqa millətlərin, mədəniyyətlərini öyrənməsini aparıb çıxardır. Yəni, öyrədir də deyə bilərik. Burada nəyə diqqət edirik? Xarici dillərdən söhbət gedir, cəmdədir. Lead, yol göstərir, aparır. Düppədüzdür, buna işim yoxdur. One of the most common names for dogs in the United States of America is Rover. Amerika'da itlərin ən ümumi adlardan biri, yəni yayılmış adlardan biri Rover'dir. Biri. One of'un xəbəri həmişə təkdə olur. Təkdədir. All of the windows in our house sözündən əvvələ baxıram. Cəmsin. Xəbər cəm olmalıydı. Were olmalıydı. Was yox. Çünki sözündən əvvəl əsasdır. Boys, boys, deməli, and girls. Deməli, boys, boys, and girls deyirəmsə, and var. Boys, and-ın xəbəri həmişə olur cəmdə. Needs yox, need olmalıydı. Bu səhvdir. Qaldı 1-2. Men of the satellites orbiting the earth. Yer kürəsini fırlanan peşlərin çoxu ünsiyyət üçün istifadə olunur. Ünsiyyət deməyə də kommunikasiya üçün istifadə olunur. Many of the satellites cəmdədir. Xəbər cəm olmalıdır. Is yox, are. Good computer skills, yaxşı kompüter bacarıqları, bacarıqlar cəmdə, xəbər cəmdə. Yaxşı maaşda işləyirsənsə, yaxşı kompüter bilikləri vacibdir, mühümdür. İki düzdür. One of-un xəbəri həmişə təkdə olmalıdır, təkdə də bunun işim yoxdur. Həm oğlanlar, həm də qızlar cəmdədir, need yox, need olmalıydı. Yəni, hər cümlənin mübtəda və xəbərini tapıb uzlaşdırmaq bizə kifayət edir. 5.
Zeri zira tipi cümlələrdə birinci tərəfə baxıram. Today there are more traffic inspectors. Nəqliyyata yox, inspektorlara baxıram. Nəqliyyat inspektorların müfəttişini sadəcə sinonim təyin edir. Deməli, inspektorlar cəmdə olduğuna görə xəbər cəmdə olur bir düzdür. Latest traffic news. Söhbət xəbərlərdən gedir. Xəbərlər sayılmır. Xəbər cəm ola bilməz. Are yox, is olmalı idi. Nəqliyyat inspektorları cəmdədir. Has yox, have olmalı idi. Nəqliyyat xəbəri, yol xəbəri təşdədir, xəbər təşdədir. Cavab oldu 1-4. There was such a few pieces of furniture in the room. Ofli ifadələrdə ofdan əvvələ baxıram. A few pieces cəmdə olduğuna görə xəbər cəm olmalı idi. Furniture shops, mağazlar cəmdə, xəbər cəmdə ki, düzdür. All the furniture were yox, was olmalı idi. A few pieces of furniture, ofdan əvvələ baxıram. A few pieces cəmdədir, xəbər cəmdə olmalıdır. Cavab oldu 2-4. Fiziki və riyaziyyat, həmcins mübtədə, əntdən istifadə olunub, xəbər cəmdədir, dübbə düzdür. Qayçılar haradadır deyəndə is yox, bu are olmalıydı. Və are the scissors olmalıydı, iki səhvdir. His friends love, onun dostlarının sevgisi. Sevgi təşdə, xəbər təşdə, ona çox kömək eləyir. Maralların izləri, izlər cəmdədir, xəbər təşdədə olmaz. Physics was the most difficult subject for John at school. Fizika, John üçün məktəbdə ən çətin fən idi. Fizika təşdə, xəbər təşdə, elm və fən adları sayılmır. Cins cəmdədir, iz yox, ar olmalı idi bu. Onun valideynlərinin məsləhəti, yəli haldan sonraki ismə baxıram. Məsləhət təşdə, xəbər təşdə, üç düzdür. There is a lot of fish in the net. Torda çoxlu balıq var. Balıqlar təş deyil, cəmdir. İz yox, ar olmalı idi. 9 və 10-cu suallar. Başlayaq yavaş-yavaş. Biraz sürətləndirəcəm. Hani, bal, təşdədir, xəbər cəm olmaz. Ofli ifadə ofdan əvvələ baxıram. Car, qab, küp, təşdədir, xəbər cəm olmaz. Ofli ifadə birinci tərəfə baxıram. Bir neçə küp deyək, cəmdədir, xəbər cəmdədir, cavab oldu C. Boss, əndin xəbəri həmişə cəm olur, voz yox, ver olmalı idi. There is big wheels, yox, böyük balinalar deyəndə İz yox, ar olmalıdır. Çünki balinalar cəmdədir. Zəriz zirada yenə birinci tərəfə baxıram. Ofdan əvvəl gəlib cəm isim, deməli xəbərdə cəm olmalıydı. Ofdan əvvəl cəm isim, deməli xəbər cəmdə olmalıdır, düzdür. Ofdan əvvəl bir boş qab təşdədir, xəbər təşdədir. Some porridge, biraz sıyıq. Yemək adları sayılmır, xəbər təşdə olmalıydı. The proposals of the manager. Ofdan əvvələ baxıram. Təkliflər cəmdədir. Xəbərdə cəmdə olmalıdır. Bir düzdür. Ofdan əvvəl bir neçə üzv deyə cəmdədir. Xəbər cəmdə olmalıdır. Təşdəd verilib burada. Enam ofdan sonra cəm isim gəlir. Xəbər cəm olur. Üç düzdür. Zənam ofdan sonra cəm isim gəlir. Xəbər tək olmalıydı. Amma burada xəbər cəm verilib. Olmaz. Zənam of the scientists taking part in the conference were 50. Zenambənin xəbəri həmişə tək olur. Were yox, was 50 olmalıydı. A number of scientists have been awarded recently. Ofdan əvvələ baxıram. A number of-un xəbəri həmişə cəm olur. Ki, düzdür. Burada have-dir. A few branches of the tree. Ofdan əvvələ baxıram. Branches cəmdə, xəbər cəmdədir. Düzdür. Different ways of learning. Öyrənməyin müxtəlif yolları. Müxtəlif yollar cəmdədir. Xəbərdə cəmdə olmalıdır. İz yox, ar olmalıydı. Qaldı 2-3. 13-cü sual. Zeri zirada yenə off verilib. Offdan əvvələ baxıram. 2 vedrə cəmdədir. Xəbər cəmdə olmalıdır. Düzdür. Elot offdan sonra gəlib sayılə bilməyən isim. Deməli, xəbər tək olmalıydı. Offdan əvvəl a few jars cəmdədir. Xəbər cəm olmalıydı. Səhvdir. Offdan əvvəl cəm isim. Xəbər cəm. Burada sıxıntı yoxdur. How many jars of honey were bought yesterday? Neçə küp bal alınıb? Ofdan əvvələ baxıram. Two bottles of oil. İki butulka yağ cəmdədir. Düzdür. Sandan sonra cəm isim gələndə xəbər cəm. Sayılə bilmən isim gələndə xəbər tək olur. İki də düzdür. A box of sweets. Ofdan əvvələ baxıram. Bir qutu təkdədir. Ver yox, voz olmalıydı. Ofdan əvvəl kilos cəmdədir. Voz yox. Ver olmalıydı. Qaldı 1-2. Deməli, how many lumps of sugar? Ofdan əvvələ baxıram. Lumps cəmdədir. Xəbər cəm olmalıydı.
Of'dan əvvəl lumps cəmdədir, xəbər cəmdir, düzdür bu. Two kilos of sugar. Of'dan əvvəl kilos cəmdədir, kilos daha doğrusu cəmdədir, xəbər cəmd olmalıdır. Some more sugar. Söhbət şəkərdən gedir. Şəkər sayılı bilməyən isimdir. Were yox, was olmalıydı. Some'dan sonra cəm isim gələndə xəbər cəm. Sayılı bilməyən isim gələndə isə xəbər tək olur. Hot chocolate. İsti şokolad təkdə, xəbər təkdə. How many cups of hot chocolate? Of'dan əvvələ baxıram. Cups cəmdə, xəbər cəmdə. Düzdür. Of'dan əvvələ baxıram. A few cups cəmdə, xəbər tək ola bilməz. A cup of hot chocolate. Of'dan əvvəl a cup təkdədir. Xəbər tək olmalıydı. İdman xəbərləri, xəbərlər təkdə, xəbər təkdə olmalıdır. Bir düzdür. A number of'dan sonra cəmsim, xəbər cəm olmalıdır bu səhvdir. A hundred soldiers, 100 əsgər, xəbər cəmdə olmalıdır. Çünki 100 nəfər əsgərdən söhbət gedir. Bir də buradakı a hundred bizi çaşdırmasın. Saylarda biz 100 deyirik, ingilis deyir 100. Biz deyirik 1000, ingilis deyir 1000. Biz deyirik milyon, ingilis deyir 1 milyon. Biz deyirik 1 milyard, milyard, ingilis deyir 1 milyard. Sonra both coffee and tea. Həm çay, həm də kofi. İki əşyanı birdən götürdüyümüzə görə xəbər həmişə cəmdədir. And və both and ilə başlayıbsə cümlə xəbər 100% cəmd olmalıdır. 18. Yenə 100 əsgər cəmdədir. Xəbər tək ola bilməz. A number of-dan sonra cəmsim. Xəbər cəmdir. Problem yoxdur. The British policeman. Bir tanə polisi cəmdədir. Xəbər does yox. Don't olmalıydı bu. Cəm olmalıydı. Çörək və süt cəmdədir. Cavab oldu 2-4. 19. Yəli halları baxırıq. Yəli hala deyil, həmişə yəli haldan sonra gələn ismə baxmaq lazımdır. Deməli, yəli halları boş verəm. Baxıram buradakı isimlərə. Tracks cəmdədir, xəbər cəmdədir. Tracks cəmdədir, izlər, yəni cığırlar. Cəm olmalıydı, tək verilib. Cəmdədir, xəbər təkdir. Təkdir, xəbər cəmdir. Təkdir, xəbər cəmdir. Bir dənə qaldı, A variant. There is a lot of children's toys. Yenə yəli hala yox, yəli haldan sonra gələn ismə baxıram. Bunu boş verik. Toz cəmdə xəbər təkdə səhvdir. Toz cəmdə xəbər cəmdə düzdür. Toz cəmdə xəbər təkdə olmamalıydı. Oyuncaq təkdə xəbər cəmdə, oyuncaq təkdə xəbər cəmdə olmaz. Zinambovdan sonra gələcək cəmsim, amma xəbər olacaq təkdə burada ver verilib səhvdir bu. A hundreddan sonra cəmsim, xəbər cəmdə olmalıdır, boz olmaz. A number of'dan sonra cəmsin. Xəbər cəmdə olmalıdır. Düzdür. The use of computers. Of'dan əvvələ baxıram. Use istifadə təkdədir. Xəbər təkdədir. Dübbə düzdür. Cavab oldu. 3-4. The number of'dan sonra cəmsin. Amma xəbər tək olmalıdır. Use satıcı cəmdədir. İz yox. Ar olmalıydı. A number of'dan sonra cəmsin. Xəbər cəm olur. Yəni The use istifadə, mobil telefonların istifadəsi təkdədir, xəbər təkdədir. 23. Of'dan əvvələ baxıram. Qeydiyyatı, qeydiyyat təkdədir. Bütün tələbələrin qeydiyyatı yoxlanılıb. Qeydiyyat təkdə, xəbər təkdə bir düzdür. Zidan bu of'dan sonra xəbər təkdə olmalıdır, həmişə ar yox, yüz olmalıydı. Sözündən əvvələ baxıram. Uşaqlar üçün mağaza, söhbət mağazdan gedir. Deməli, xəbər təkdə olmalıydı. A number of-un xəbəri isə həmişə cəmdədir. Bu number-in qarşısında məsələn large, huge, small falan əlavə edə bilərlər. Bu sadəcə sifətdir. Əsas A ilə number-ə diqqət edin. Yəni A number varsa xəbər mütləq nə olmalıydı? Cəmdə. Necə ki burada cəmdədir. 1-4. The list of. Of-dan əvvəl list təkdə xəbər təkdə olmalıdır. 1. The number of'dan sonra cəmsim, xəbər təkdə düzdür. A number of'dan sonra cəmsim, xəbər cəm olmalıydı, səhvdir. Of'dan əvvəl quality təkdədir, xəbər təkdə olmalıydı, burada cəmdədir. 1-2. Many famous people. Aha. Many-dən sonra gəldi cəmsim, xəbər oldu cəmdə. Çoxlu məşhur insanlar bu pəncələri geyir. James və David iki nəfərdir, iz yox. Ar olmalıydı. Someone, törmə əvəzlərinin xəbəri həmişə tək olur. Cavab oldu 1-3. Workman's lunch boxes.
İşçilərin gəlinaltı qutuları, yəni qabları deyək. Otağın küncündədir. Küncdə olan neymiş? Qutular. Cəndə olduğuna görə xəbər cəndə olmalı idi. Yəli hala yox, yəli haldan sonra gələn ismə baxırıq. Lunch boxusun sadəcə təyinidir. Qaldı 1-3. Some people. Bəzi insanlar cəmdədir. Xəbər cəmdədir. Bir düzdür. Otel və çimərlik. İkisi bir yerdə cəmdir, amma xəbər təşkil olmaz. Törmə vəzliyi təşkilədir. Xəbər təşkilədir. 3 düzdür. There are several children's shops. Bir neçə uşaq mağazası var. Söhbət mağazlardan gedir. Yəni haldan sonra ismə baxırıq. Cəmdə olduğuna görə xəbər cəm olmalı idi. Burada təkmirlib səhvdir. 1-3. 27. Ofdan əvvələ baxıram. Memarlıq. München və Viyananın deməli memarlığı oxşardı. Oxşar olan memarlıqdır. 1 düzdür. Xəbər təkdədir. Zenanbov'un xəbəri təkdədir. 2 də düzdür. Enanbov'un xəbəri cəm olmalı idi. Burada təkdir. Oldan sonra gəl ismə baxırıq. Əgər cəm isimdirsə xəbər cəm olur. Buradakı kimi sayıla bilməyən isə xəbər tək olur. Amma burada xəbər cəm verilib səhvdir. 28. 28-də nəyə diqqət edin? Oğlanın əlcəkləri. Əlcəklər cəmdədir. Deməli, xəbərdə cəmdə olmalı idi. Bir düzdür. Jack və Kevin. İki nəfərdir. Cəmdədir. Xəbərdə cəmdədir. The list of. Ofdan əvvələ baxıram. List siyahı təkdədir. Xəbər tək olmalı idi. Bu alimlərin uğuru. Söhbət uğurdan gedir. Uğur təkdədirsə, deməli, xəbərdə təkdə olmalı idi. Ofdan əvvələ baxıram. Bizə bunch of. Ofdan əvvəl bunch dəstə salxım təkdədir. Deməli xəbərdə tək olmalı idi. Bu tədqiqatçıların kəşfi. Söhbət yəli haldan sonra gedən isimdən gedir. Kəşf təkdə xəbər cəmdə verilib səhvdir. Uşağın şortları hardadır? Şortlər cəmdə, xəbər cəmdə. 3 düzdür. The old man and his wife and var. Deməli iki nəfərdən söhbət gelsə xəbərdə cəmdə olmalıdır. Qaldı 3-4. It's of əvəzliyinin xəbər həmişə təşkil olur və yaxud da bunu beləyətdə saxlaya bilərik. Each, every, one ayrı, either və yaxud da either, neither və yaxud da neither, one, none. Bunlara diqqət eləyək. Bunlardan sonra of, ofdan sonra z artikliyən təyin olmaq şərti ilə cəmsin, amma xəbər təşkil olur. Baxıram, it's of'un xəbəri nə olmalı idi? Tək. Burada nə verilibdir? Cəm. Olmaz. Both, you and I. Həm sən, həm də mən. İki nəfərdir. İki nəfərə əm demək olmaz. You and I. Sən və mən kim? Biz. Bizə əm demirik. R deyirik. Bu səhvdir. The price of. Ofdan əvvələ baxıram. Bu kitabların qiyməti. Qiymət təkdə xəbər təkdədir. 3 düzdür. Ofdan əvvələ baxıram. Qutu təkdə xəbər təkdədir. Cavab oldu. 3, 4. 31-ci sualda nəyə diqqət edin? İki isim ardarda gəlibsə, təbii ki, birinci, ikincinin sadəcə təyini sayılır. Söhbət bir dənə polis zabitindən gedir. Zabit təkdə xəbər təkdədir, bir düzdür. Ofdan əvvələ baxıram. İki kisə cəndədir, xəbər cəndə olmalıdır. Səhvdir bu. Polis men cəndədir, xəbər cəndədir, üç düzdür. Unun hamısı, hətta bütün un deyək. Un sayılmır. Oldan sonra gələn ismə baxırıq. Əgər həmin isim təkdədirsə, xəbər təkdədir, cəmdə çıx, xəbər cəmdə olur. Həmin əvəzləri bir də yazıram. All, some, any, most, almost all. Bu 5 əvəzliyi də bunlardan sonra gələn ismə baxın. Əgər bunlardan sonraki isim cəmdirsə, xəbər cəm, sayıla bilməyən isə xəbər tək olur. Qaldı 1-3. They were three jugs of. Ofdan əvvələ baxıram. Three jugs. 3 vedrə deyək. Və yaxud da ki, nə deyək? Vedrə deyək, də boş qab deyək. Boş qab da deyək. Əstafına deyirlər ona. Banka. 3 banka kompot. Aha. Cəmdədir. Xəbər cəmdədir. Bir düzdür. A jug of. Deməli, bir banka kompot. Ofdan əvvəl jug təşdə xəbər təşdə olmalı idi. Burada cəm verilib. Jugs cəmdə xəbər cəm olmalı. Səhvdir bu. Some compote. Some-dan sonra sayıla bilməyən isim gəlirsə, xəbər təkdə olmalıdır. Necə ki, burada təkdədir. Enam və ofdan sonra cəm isim xəbər cəm olmalıdır. Xəbər cəmdədir. Comes olsaydı səhv olardı. Deməli, come-da problem yoxdur. Bir düzdür. Zənam və ofdan sonra isə cəm isim xəbər tək olmalıdır. Burada cəm verilib.
Oftan əvvəl two glasses cəmdə xəbər cəmdədir, düpbədüzdür. Some financial problems, bəzi maliyyə problemlər cəmdədirsə, xəbər cəmdə olmalıydı. 34. All the answers to the question. Sualın bütün cavabları və ya da sualı olan bütün cavablar səhvidir. Sözündən əvvələ baxıram. Cəmdir, xəbər cəmdə olmalıdır. Düzdür bu. The problems discussed at yesterday's meeting. Dünənki iclasda müzakirə olunan problemlər. Problemlər cəmdədir, xəbər cəmdə olmalıdır. Düzdür bu. Each of-un xəbəri həmişə təkdə olur. Burada were yazılmalı deyildi. Was yazılmalıydı. All the mistakes, oldan sonra cəmsim gəlirsə, xəbər cəmdə olmalıydı. Burada təkdədir. Qaldı 1-2. The pictures drawn by his son was colorful. Deməli, onun oğlu tərəfindən çəkilmiş şəkillər. Sözünün əvvələ baxıram. Pictures, şəkillər. Bu, drawn-dakı feili sifətdir. Onun oğlu tərəfindən çəkilmiş şəkillər. Cəmdədir, xəbər cəm olmalıydı. Bizdən əvvələ baxıram. Güldan, təşdədir, xəbər təşdədir. Düzdür bu. All the tests on. Sözündən əvvələ baxıram. Testlər cəmdə, xəbər cəmdə olmalıdır. Düzdür bu. Ofdan əvvəl küçələr, yollar cəmdədir. Xəbər cəm olmalıydı. Səhvdir bu. Qaldı 2-3. The use təşdədir. Xəbər təşdə olmalıdır. A lorry with. Bizdən əvvələ baxıram. Yük maşını təşdə, xəbər tək olmalıydı. Monument to. Əsgərlərin abidəsi. Abidə bir dənədir. Xəbər təşdə olmalıdır. Düzdür bu. Ofdan əvvəl küçələr cəmdədir. Deməli, xəbər də cəmdə olmalıdır. Bu da düzdür. Qaldı 3-4. Sözünün əvvələ baxıram. Cavablar cəmdədir. Xəbərdə cəmdə olmalıydı. Ofdan əvvələ baxıram. Əsas görməli yerlər cəmdədir. Sites. Xəbər cəmdədir. Dübbə düzdür. Sözünün əvvələ baxıram. Tickets cəmdədir. Xəbər cəmdə olmalıdır. Düzdür bu. Stolun üstündəki boş qablar. Sözünün əvvələ baxıram. Plates cəmdədir. Xəbər cəmdə olmalıdır. Səhvdir bu. Qaldı 2-3. Ofdan əvvələ baxıram. Zinambənin xəbəri həmişə tək olur. Burada həv verilib. Eltofdan sonra gəlib sayıla bilməyən isim xəbər təşdə. Cavab olur B. Eltof salt is found in the sea water. Dənin üstündə çoxlu duz tapılır. Və ya duz var deyək. The collections of. Ofdan əvvələ baxıram. Collections cəmdədirsə xəbər də cəm olmalıdır. Səhvdir bu. Amma collection olsaydı xəbər tək olacaqdı. Different kinds of tea. Ofdan əvvələ baxıram. Kinds cəmdə xəbər cəmdə olmalıydı. Bizdən əvvələ baxıram. Adlar cəmdə. Xəbər təşdə olmalı deyildi. Burada exist olmalıdır. Exists. Fəlin sonu nəsə artırıblarsa, exists. Bu, xəbərin təşdə olduğunu göstərir. Amma names cəmdə olduğuna görə orada s olmamalıydı. All the goods, oldan sonra cəmsim, xəbər cəm bir düzdür. A number ofdan sonra cəmsim, xəbər cəm olmalıydı bu səhvdir. All the sweets, oldan sonra cəmsim, xəbər cəm olmalıydı. Ofdan əvvəl list təşdədi, xəbər təşdədi. Cavab oldu 1-4. Bunch of flowers, bunch təşdə, xəbər təşdədi, bir düzdür. Ofdan əvvəl price təşdə, xəbər təşdədi, düzdür. Paula və mən, kim, biz, iki nəfəri, iki nəfər əm demək olmaz, ar olmalıydı bu. It's often xəbər həmişə tək olur, bu səhvdir. Zənambi ofdan sonra cəmsim, xəbər tək olmalıdır, səhvdir. Ofdan əvvəl mixture təşdə, xəbər təşdə olmalıdır ki, düzdür. Oldan sonra sayıla bilməyən isim, xəbər təşdə olmalıdır, səhvdir. Sözündən əvvələ baxıram. Qəfil artım, artım təşdə, xəbər təşdə. Qiymətlərdəki qəfil artım təəccüblü idi. 2-4. The hairdresser for ladies. Fordan əvvələ baxıram. Saç ustası, salon deyək. Xəbər təşdə. Düzdür bu. Ofdan əvvəl yarpaqlar cəmdə xəbər cəm olmalıydı. Elta flo deyəndə çoxlu un. Un sayılmır. Xəbər təşdə olmalıdır. Düzdür bu. Mebel təşdə xəbər cəmdə verilib. Səhvdir bu. Qaldı 1-3. Ofdan əvvələ baxıram. Sərhədlər cəmdə. Xəbər cəmdə olmalıdır. Covers S xəbərin təşdə olduğunu göstərir. Bu getdi. Ofdan əvvələ baxıram. Səbət təkdə xəbər təkdə olmalıdır. İki də getdi. Zənambovdan sonra cəmsim gəlir, amma xəbər tək olur. Düzdür bu.
Popularity of computers. Nədir? Kompüterlərin popülyarlığı. Popülyarlıq. Təşdədi xəbər. Təşdədi. Cavab oldu 3-4. Birləşmiş Krallığın tütün kampaniyaları, şirkətləri cəmdədi. Xəbər cəmdədi. Of olanda isə birinci tərəfə baxıram. Yazsın əsərləri. Əsərlər cəmdə, xəbər cəmdə olmalıydı. İz yox, ar olmalıydı. Sözündən əvvələ baxıram. Partalar cəmdə, xəbər cəmdə olmalıydı. Sözünü varsa, sözünün əvvələ baxıram. Fərq. İki ölkə arasındakı fərq böyükdür. Fərq təşdədi, xəbər təşdədi qaldı. 1-4. 45-46. Traffic signals deyək. Deməli, trafik siqnallar deyək. Cəmdədi, xəbər cəmdədi. Bir düzdür. Everyone in the room. Otaqda hər kəs. Törəmələrin xəbəri həmişə tək olur. Burada cəm verilib. Each of'un xəbəri həmişə təkdədir. Burada tək verilib. Poultry, ev quşları cəm, xəbər cəm ola bilməz. Əslində tək ola bilməz. Mütləq cəmlənməlidir. Poultry, ev quşlarıdır, cəmdədir və xəbəri cəmdə tələb edir. Amerika sportları deyə idmanları cəmdədir, xəbər cəmdədir, bir düzdür. Everyone, törümə vəzliyidir, törümənin xəbəri təkdə olur. Burada düzdür. Buckets full of water. Su ilə dolu vedrələr cəmdədir. Xəbər cəm olmalıydı. Çoxlu ölkələrdəki polislər. Sözündən əvvələ baxırıq. Polislər cəmdə, xəbər cəmdə olmalıydı. Carriers yox, carry olmalıydı. Cəm olmalıydı. Fiilin sonundakı S xəbərin təşkil olduğunu göstərir. 47. Boss and varsa, deməli xəbər cəmdə olmalıydı. Həz yox, xəbər olmalıydı. The animals in the safari park. İndən əvvələ baxıram. Heyvanlar cəmdə, xəbər cəmdə olmalıydı. Baxaq cəmdədir mi? Leave cəmdədir. Problem yoxdur. Everyone törümədir. Törümənin xəbəri təkdə olmalıdır. Burada cəm verilib. The police inspector. Polis müstəntiqi deyək. Təkdədir. Xəbər təkdədir. Qaldı 2-4. Boss and. Boss and-ı görəmsə xəbəri onsuz da cəm götürməliydim. Qızlar və oğlanlar and var. Deməli and onda cəm olur. Və cəmdədir. Əgər feilin sonunda S olsaydı tək olardı. Bunlar isə cəmdən söhbət getdiyinə görə S qəbul edilməyib, düppə düzdür. Qızlar və oğlanlar üniforma geyirlər. Everybody törümənin xəbəri tək olur. Burada word səhvdir. The police officer deyəndə polis zabiti bir nəfər xəbər təkdir, düppə düzdür. Cavab oldu 2-4. People all around the world. Dünyadakı bütün insanlar. Söhbət insanlardan gedir. Təhsilə dəyər verir. Düppə düzdür. Xəbər cəmdədir. Əgər values olsaydı, səhv olacaqdı. Çünki people cəmdədirsə, xəbər də cəmdə olmalıydı. Təhsilə dəyər verirlər. Çünki yaxşı təhsil, yaxşı həyat deməkdir. Onun dil bilikləri. Ofdan əvvələ baxıram. Knowledge. Bilik təkdədir. Xəbər burada fikir verirsə, cəmdədir. Amma bilik təkdə olduğuna görə xəbər nə olmalıydı? Xəbərdə tək olmalıydı. İki səhvdir. Helps olmalıydı. The chocolates in the box. Sözündən əvvələ baxıram. Qutudakı şikolatlar. Şikolatlar cəmdə olduğuna görə xəbərdə cəmdədir. Düppə düzdür. Light. İşıq. Təkdədir. Travel yox. Travels olmalıydı. Xəbər olmalıdır. Üçüncü şəxsin təkində. Deməli, işıq səsdən daha sürətli gedir və hərəkət edir. The aim of the United Nations. Sözünün əvvələ baxıram. Birləşmiş Millətlər Təşkilatının məqsədi. Məqsəd təşdə, xəbər təşdə. The number of-dan sonra gəlir cəmsim. Xəbər olmalıdır təkdə. Have yox, has olmalıydı. Ətdən əvvələ baxıram. Facilities, təhsilər, təşdədir. Xəbər, təşdə olmalıdır. Əslində, cəmdədir. Xəbər cəmdə olmalıdır. Burada da xəbər cəmdədir. 1-3. It's often isə xəbəri həmişə tək olur. Burada R yazılıb səhvdir. The purpose of the United Nations. Yenə Millətlər Təşkilatının, Birləşmiş Millətlər Təşkilatının məqsədi təkdə. Xəbərdə təkdə olmalıdır. Düzdür bu. A number of customers. A number of-dan sonra cəmsim xəbər cəm olur. It's often xəbəri tək olmalıdır. Burada cəmdir. Of-dan əvvəl vəzifələr cəmdədir. Xəbər cəmdədir. Düppə düzdür. Deməli, cavab oldu 1-4. A number of-dan sonra cəmsim xəbər cəm olur 1 düzdür. Of-dan əvvəl cəmsim xəbər cəm olmalıdır. Burada təkdir. Of-dan əvvəl cəmsim xəbər cəm olmalıdır. Təkdir.
Oxdan əvvəl boks bir qutudan söhbət gedir. Xəbər təkdədi düppədüzdür. 53-cü sualda nəyə diqqət edirik? Yenə eyni məntiq. Oxdan əvvələ baxıram. Oxdan əvvəl kesim cəm olduğuna görə xəbər cəm olmalı idi. Həz yox, həv olmalı idi. Oxdan əvvəl parcel, bağlama, qutu təkdədir. Xəbər təkdədir. Düzdür bu. Alice and Bob, Alice və Bob iki nəfərdir. Xəbər cəmdədir. Düppədüzdür. The members of the expedition. Oxdan əvvələ baxıram. Members, üzvlər cəmdədir. Xəbər cəmdə olmalı idi. Qaldı 2-3. Sevgi və mərhəmət. İki dənədir. Makes yox, yox. Make olmalı idi. Oxdan əvvəl sərnişinlər cəmdədir. Xəbər cəmdə olmalıdır. Düzdür bu. Oxdan əvvəl böyük bir boşqab. Boşqab təkdə, xəbər təkdə. Üstdə düzdür. Zənan Bofun xəbəri həmişə təkdə olmalıdır. Ar yox, iz olmalı idi. Cavab oldu 2-3. 55. Oxdan əvvələ baxıram. Həkimlər cəmdə, xəbər cəmdədir. Wedding anniversary. Evlilik yubiley deyək. Oxdan əvvələ baxıram. Yubiley təkdə, xəbər təkdə olmalıdır. Ver yox, was olmalı idi. Patience and calmness. Deməli, səbir və sakinlik deyək. Are what you need? Sənin ehtiyacın olan şeydir. Xəbər cəmdə düppədüzdür. And varsa cəmdə götürürük. Baxmıraq isim salir yoxsa yox. And varsa mütləq cəmləməliyik. Zənan Bofdan sonra xəbər təkdə olur. Burada are verilib səhvdir. Qaldı 1-3. The main purpose of these people. Bu insanların əsas məqsədi. Məqsəd təkdə, xəbər təkdə düzdür. To, sözünü, sözünün əvvələ baxıram. Problemlərin həlli, həlli bir dənədir. Xəbər cəm yox, tək olmalı idi. Attempts to find a solution. Deməli, həll tapmaq üçün cəhdlər. Söhbət cəhdlərdən gedir. Xəbər cəmdədir, üç düzdür. Are your main aim? Sənin əsas məqsədin, söhbət məqsəddən gedir. Məqsəddən getdiyinə görə are yox, is olmalıdır. Is your main aim to increase sales in Europe? Sənin əsas məqsədin Avropada satışları artırmaqdır. Qaldı 1-3. 57-58. 57-dən başlayaq. All the paintings. Sözünün əvvələ baxıram. Paintings, rəsm əsərləri cəmdə, xəbər cəmdədir. Düzdür bu. Paintings cəmdə, xəbər cəmdə olmalı idi. Ofdan əvvələ baxıram. A collection of-un xəbəri həmişə təkdə olur. Düzdür bu. The paintings in. İndən əvvələ baxıram. Rəsm əsərləri cəmdə, xəbər cəmdə olmalı idi. Ofdan əvvəl Zinamba'nın xəbəri həmişə tək olur. Deməli, bundan işim yoxdur. Düzdür bu. There were a lot of applicants for the post of lecture in the English literature. Tamam, a lot of applicants, namizədlər cəmdədir, xəbər cəmdədir, ikilə düzdür. The date of the talks, danışıqların tarixi, tarix təkdədir. Have been yox, has been olmalı idi. A number of-dan sonra cəm simgəndə xəbər cəm olmalıdır, bu getdi. 59. Deməli, a number of-un xəbəri həmişə cəm olur, iz yox, ar olmalı idi. A lot of noise, çoxlu səs-küy, səs-küy sayılmır, xəbər təkdədir, iki düzdür. The number of-un xəbəri həmişə təkdə olmalıdır, ver yox, was olmalı idi. The list of, list təkdə xəbər təkdə olur, cavab oldu 2-4. His method of dealing with such problems is really, deməli, metod təkdə xəbər təkdə bir düzdür. The room decorated with flowers and balloons. Deməli, sözünün əvvələ baxıram, otaqdan söhbət gedir, xəbər təkdə 2 düzdür. The student, tələbə təkdə xəbər cəmdə olmaz, təkdə olmalı idi. James və Jack iki nəfərdir, iz yox, ar olmalı idi. Qaldı 1-2. 1-2. Our best students has brought. Baxaq, bizim ən yaxşı tələbələr. Tələbələr cəmdə, xəbər cəmdə olmalı idi. İçin xəbəri həmişə tək olur, bu düzdür. Many people, many-dən sonra gən ismə baxırıq. İnsanlar cəmdə enjoys yox, enjoy olmalı idi. Both the students and their teacher. Həm müəllimlər, həm də onların, həm tələbələr, həm də onların müəllimi. İkisi bir yerdə götürülür, cəmdə olmalıdır. Cavab oldu 2-4. My best friend have. Friend təkdə have yox, has olmalı idi. İçin xəbəri təkdə olmalıdır, düzdür bu. Both and cəmdə, xəbər cəmdə olmalıdır, düzdür bu. Few people. People cəmdə, xəbər cəm olmalıdır. Listens yox, listen olmalı idi. Cavab oldu 2-3. Deməli, half of-dan sonra cəm simgəndə xəbər cəm olur. Amma burada
Simetrik əşyada. Simetrik əşyalarda, yəni simetrik dediyim iki tərəfli əşyalar. Qayçı, eynə, şalvar, cins, daş tərəzi, bunlar hamısı simetrik əşyalardır. Simetrik əşyalardan söhbət gedəndə, xəbər təşdə veriləndə düzdür, cəm də veriləndə. Bu eynələrin yarısı, digər yarısı qırıqdır, bir də sıxıntı yoxdur. Using, zero-dan başlayan cümlənin xəbəri tək olur, düzdür. As information sources, digər məlumat mənbələri, mənbələr cəmdə iz yox, ar olmalıydı. There are not many news agencies deyəndə nearby, yaxınlıqda heç bir xəbər agentlikləri yoxdur. Agentliklər cəmdə, xəbər cəmdə, cavab oldu 1-2-4. Sözündən əvvələ baxıram, otellər cəmdə iz yox, ar olmalıydı. Qaldı 1-2-4. Information centers deyəndə, informasiya mərkəzləri cəmdə də xəbər cəm olmalıydı. The only solution to all those problems. Sözündən əvvələ baxıram. Bu problemlərin yeganə həlli, həll təkdə xəbər tək olmalıydı. The popularity of show programs. Popülarlığı, show proqramların popülarlığı. Popülarlıq təkdə xəbərdə təkdə olmalıdır. Bu düzdür. The latest rise in food prices. Deməli, qida qiymətlərindəki son artım. Artım təkdə xəbər təkdə olmalıdır. Cavab oldu 3-4. 65. The exact number of stars. The number of'ın xəbəri. Həmişə təşdə olur. Burada R yox. İz olmalıydı. The cherry tree full of blossoms. Bəli. Burada lux olmalıdır. Burada lux verilibdi. Çiçəklərlə dolu. Belə deyək. Gilas ağacı. Nəyə diqqət edir? Ofdan əvvələ ağacından söhbət gedir. Bir ağacdırsa lux yox. Looks like olmalıydı. Deməli bir dəstə gül oxşuyurmuş. Bu səhvdir. News agencies deyəndə xəbər agentlikləri cəmdə, xəbər cəmdə 3 düzdür. A rise in oil prices. Neft qiymətlərindəki artım. Sözündən əvvələ baxıram. Artım təkdə, xəbər təkdə. Cavab oldu 3-4. Ofdan əvvələ baxıram. Roofs. Damlar cəmdə, xəbər cəmdə. Bir dənə işim yoxdur. A number ofdan sonra cəm sim gəlir. Xəbər cəm olmalıydı. 2 səhvdir. 'Ərzaq qiymətlərindəki son artım. Sözündən əvvələ baxıram. Artım təkdə, xəbər təkdə. 3 düzdür. All the glass of the windows deyəndə ofdan əvvələ baxıram. Şüşə təkdə, xəbər təkdə olmalıydı. Deməli, cavabına qaldı burada 1-3. Many articles on mathematics deyəndə sözündən əvvələ baxıram. Məqalələr cəmdə, xəbər cəmdə 1 düzdür. Sözündən əvvələ baxıram. News, təkdə, xəbər təkdə olmalıydı. Sözündən əvvələ baxıram. Mabel, təkdə, xəbər təkdədir. Düzdür bu. The traffic in these streets. Bu küçələrdəki nəqliyyat. Nəqliyyat təkdə, xəbər təkdə olmalıydı. Several barrels of oil. Deməli, ofdan əvvələ baxıram. Bir neçə barrel deyəndə, barrellər cəmdə olduğuna görə xəbər cəmdə olmalıdır. Düzdür bu. How many barrels of oil? Ofdan əvvələ baxıram. Barrellər cəmdə, xəbər cəmdə olmalıdır. Səhvdir bu. Ofdan əvvəl barrel təkdə, xəbər təkdə. Düzdür. Ofdan əvvəl barrellər cəmdə, xəbər tək verilib cəmlənməliydi. Qaldı 1-3. 69-cu sual. The latest model of cars. Maşından ən son modeli, model təkdə, xəbər təkdədir. Bir düzdür. Sonra, new commercial centers deyəndə yeni kommersiya mərkəzləri, mərkəzlər cəmdə xəbər cəm olmalıydı. Cənambənin xəbəri həmişə tək olur. 3 düzdür. Enambafdan sonra cəm isim xəbər cəm olmalıydı. Bu da səhvdir. Cavab oldu 1-3. Ofdan əvvəl kisələr cəmdə xəbər cəmdə olmalıdır. Bir düzdür. All the rice were. Rice düyü təkdədir. Xəbər təkdə olmalıdır. Səhvdir bu. A lot of rice, çoxlu düyü, düyü sayılmır, xəbər təkdədir, düzdür bu. Some rice, some-dan sonra sayıla bilməyən isim gələndə xəbər həmişə tək olur. Were yox, was olmalıydı. Qaldı 1-3. 71. Most of-dan sonra cəm isim gələndə xəbər həmişə cəm olur. Has yox, have olmalıydı. Too much salt and sugar. İkisi bir yerdədir. Will be. Onsuz da will yazanda fərqlənmir. Təkdə də cəmdə də will ilə will-dir. İki düzdür. The only excuse for sözündən əvvələ baxıram. Onun hərəkətlərdə yeganə bəhanə, bəhanə təkdə, xəbər təkdə, düzdür bu. Onun yorğunluğu idi.
Exercises. Exercise deyəndə idman nəzərdə tutur. İdman hərəkətləri. Cəmdədir. Makes yox, make olmalıydı. Exercises cəmdə olduğuna görə xəbər də cəmdə olmalıydı. İdman insanı, yəni idman hərəkətləri insanı özünü daha yaxşı hiss etməsinə səbəb olur. Etmiş ki, çay faydalıdır. Çay sayılmır, xəbər təkdədir. Çay müxtəlif növləri, sortları cəmdədir. Xəbər cəmdədir ki, düzdür. Riyaziyyat testləri, sözünün əvvələ baxıram. Testlər cəmdə xəbər cəm olmalıydı. Ofdan əvvələ baxıram. Riyaziyyatın müxtəlif qolları və yaxud da ki, sahələri bizim məşqdə öyrədilir. Öyrədilən bir dənə sahə deyil. Sahələr olduğuna görə iz yox, ar olmalıydı. Cavab oldu 1-2. 73. A few drops of water. Ofdan əvvəl drops cəmdə xəbər cəmdədir, bir düzdür. Ofdan əvvəl vedrələr cəmdə xəbər təkdədir, səhvdir. Ofdan əvvəl səhifələr cəmdə xəbər cəmdə olmalıdır. Contains fiilin sonunda S onun təkdə olduğunu göstərir. Contain olmalıydı bu. 3 səhvdir. The financial page of this newspaper. Bu qəzetin maliyyə, finans səhifələri deyə səhifələr cəmdədir. Xəbər cəmdə olmalıdır. Interest. Xəbər cəmdə verilib. Cavab oldu. 1-4. Əgər interests fiilin sonu S yazsaydı, demək ki, xəbəri təkdə göstərilmiş olacaqdı, o zaman səhv olacaqdı. Yəri hala deyil, yəri haldan sonra gəlin ismə baxıq. Söhbət məsləhətdən gedir, sözünün əvvəldə verilib bu. Advice təkdəcə xəbərdə təkdədir. Modern methods deyəndə ofdan əvvələ baxıram. Metodlar cəmdədcə xəbər də cəmdə olmalıdır, hər zühəv olmalıydı. Davamlı idman hərəkətləri cəmdədir. İnsanlara yaxşı fiziki formada qalmağa kömək eləyir. Deməli, idman hərəkətləri də cəmdədir, xəbər də cəmdədir. Cavab oldu 1-3. The most enjoyable thing about books. Kitablar haqqında ən belə deyim, xoş bir şey və ya ən əyləncəli şey. About-dan əvvələ baxıram. Thing təkdədirsə, xəbər də təkdə olmalıydı. İnşallah faydalı olar. Testlərə baxarsınız. Biraz beyniniz də açılar. My baby, just baby, don't think God's problem, people problem.
I like living on my own. Don't worry, I will stick all chance.